Müdafiə Nazirliyi məlumat yaydı. Ermənistan hücuma keçdi. Müharibə başlayıb. Cəbhədə son vəziyyət. Ətraflı videoda. Xəbərə keçməmişdən öncə videonu like edib kanala abunə olun ki, xəbər hər kəsin qarşısına çıxsın. Erməni dığaları kanalı spam edir. Verdiyiniz hər like onlara atılmış bir güllədir. Bizi bu virtual müharibədə tək qoymadığınız üçün təşəkkürlər. Son dəqiqə Müdafiə Nazirliyi Ermənistan tərəfdən Kəlbəcər və Gədəbəydəki mövqelərimiz atəşə tutulub. Mayın 24-dən 26-sına dək Azərbaycan ordusunun Kəlbəcər və Gədəbəy rayonlarında yerləşən mövqeləri Ermənistan Respublikasının Geqarkunik vilayəti ərazisindəki düşmən mövqelərindən fasilələrlə atıcı silahlardan atəşə tutulub. Müdafiə Nazirliyinin saytına istinadən verdiyi xəbərə görə eyni zamanda Ermənistan tərəfi təxribat məqsədi ilə Şuşa şəhər ətrafında yerləşən postlarımız istiqamətində avtomat silahlardan havaya atəş açıb. Cavab atəşi açılmayıb. İtki yoxdur. Qeyd edək, son günlərdə Azərbaycan-Ermənistan sərhədində gərginlik davam edib. Sərhədlərin dəqiqləşdirilməsi prosesi başa çatana qədər bu gərginlik davam edəcək. Nömrə 1 TV olaraq mövzunu diqqətdə saxlayacağıq. Bu haqda olan məlumatlardan anında xəbərdar olmaq istəyərsinizsə, kanala abunə olub bildiriş butonunu açmağınız kifayətdir.